Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakı Ağır Cinayətlər Məhkəməsində Mişlinin keçmiş icra başçısı William Hacıyevin cinayət işi üzrə məhkəmə prosesi yekunlaşıb. Hakim Azər Paşayev William Hacıyevə hökm oxunub. Hökmə əsasən keçmiş icra başçısı 12 il müddətinə azadlıqdan məhrum edilib. Eyni zamanda onun üzərinə həbs qoyulan 5 milyon 344 min manatlıq əmlakı müsadə edilib. Bunlar İbrahimova Cülyetta Paşa qızının adına rəsmiləşdirilmiş, Nərmanov rayonu Teymur Əliyev küçəsində yerləşən orta bazar dəyəri 1 milyon 852 min manat olan fərdi ev, Bakı şəhəri Nərmanov rayonu Sabit Rəhman küçəsində yerləşən orta bazar dəyəri 275 min manat olan mənzil, Xırdalan şəhərində yerləşən mənzillər dəyəri 86 min, 74 min, 65 min olan mənzillər, Sabunçu rayonu Nardaran qəsəbəsi Nardaran Ləhiş yolunun 300 metrliyində yerləşən orta bazar dəyəri 2 milyon 626 min manat olan ev, eyni zamanda İbrahimova Cülyetta Paşa qızının adına rəsmiləşdirilmiş BMW X5 markalı 90 CM200 dövlət qeydiyyat nömrəli avtomobil, dəyəri 22 min manat, BMW 740i markalı 10AZ369 dövlət qeydiyyat nömrəli minik avtomobil, orta bazar dəyəri 33 min manat, Bentley Continental GT markalı 10PR777 dövlət qeydiyyat nömrəli minik avtomobili, orta bazar dəyəri 118 min manat və Hacıyev Məhəmməd William oğlunun adına rəsmiləşdirilmiş Land Rover markalı 90KH900 dövlət qeydiyyat nömrəli minik avtomobili, orta bazar dəyəri 126 min manat olan avtomobillər və əmlaklar müsadirə edilib. Həbs olunan əmlaklar zərər çəkmişlərə, qalan məbləğ isə dövlətin nəfinə ödənilib. Prezident İlham Əliyev bugün bir neçə rayona yeni icra başçısı təyin edib. Bunlar Lerik, Göygöl və Masallı rayonlarıdır. Belə ki, Prezidentin sərəncamı ilə Əkbər Bəxtiyaroğlu Abbasov Lerik rayon icra hakimiyyətinin başçısı təyin edib. 34 yaşlı yeni başçı bugünə qədər Kənd Təsərrüfatı Nazirliyinin Aqrar İnnovasiya Mərkəzinin direktoru vəzifəsində çalışıb. O, İqtisad Universitetində Beynəlxalq İqtisadi Münasibətlər ixtisası üzrə bakalavr, Avropa London Biznes Məktəbində Maliyyə Menecmenti ixtisası üzrə magistr, Azərbaycan Milli Elmlər Akademiyasına Texnoloji İnnovasiyalar İqtisadiyyatı üzrə aspirantura, doktorantura təhsil alıb. Prezidentin bir digər sərəncamı ilə Masallı rayon icra hakimiyyətinin başçısı Şahin Kərimoğlu Məmmədov vəzifəsindən azad edilib. Onun yerinə Araz Süleymanoğlu Əhmədov təyin edilib. Bundan başqa Prezident Göygöl rayon icra hakimiyyətinə də yeni başçı təyin edib. Bu Elvin Nazimoğlu Paşayevdir. Məcburi köçkünlər üçün tikilmiş mənzillər satışa çıxarılacaq. Bu barədə məlumatı Dost Rəqəmsal İnnovasiyalar Mərkəzinin direktoru Kənan Əkbərov verib. O deyib ki, qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin balansında olan mənzillər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin balansına verilib və həmin mənzillərin satışından əldə edilən vəsait hesabına regionlarda mənzilə ehtiyacı olan şəxslər üçün evlər tikiləcək. Fövqəladə Hallar Nazirliyi Xocavənd, Füzuli və Cəbrayılda ötən həftə baş vermiş yanğınlarda zərər görən ərazilərin miqyası barədə məlumat yayıb. Nazirlikdən verilən məlumata görə yanğın baş vermiş ərazilərin relyefi mürəkkəb olub və ərazidə mina və partlamamış silah sursat olub. Bu səbəbdən də yanğınlar baş verib. Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən görülmüş zəruri və təxirəsalınmaz tədbirlər sayəsində yanğınlar söndürülərək daha geniş sahəyə yayılmasına imkan verilməyib. Ətraf ərazilər eyni zamanda kommunikasiya xətləri yanğından mühafizə edilib. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tabeliyində fəaliyyət göstərən Azər Kosmos tərəfindən təqdim edilmiş görüntülərə əsasən yanğınlar nəticəsində ümumilikdə 7790 hektar ərazidə kol, kös və otlaq ərazilər yanıb. Polşa tankları Ukraynaya çatıb. Məlumatı Zelenski ofisinin rəhbəri Andrey Yermak öz Telegram kanalında paylaşıb. O deyib ki, PT-91 Civardi artıq Ukraynadadır. Dostlarımıza təşəkkür edirik. Belə ki, bu tanklar Sovet T-72M1 əsas tankının təkmilləşdirilmiş versiyasıdır. Polşa bildirib ki, 200-dən çox döyüş tankını ölkəyə təhvil verməyə hazırdır.
Bir digər müharibə qoxusu isə Hindistan və Çin sərhədindən gəlir. Belə ki, artıq iki ölkə arasında ciddi gərginlik yaranıb. Çin mediasının hökumət mənbələrinin verdiyi məlumata görə, son hadisələrdən sonra müharibə qaçılmazdır. Çin döyüş təyyarələri qeyri-müəyyən sərhəd xəttini təyin edən faktiki nəzarət xəttinə yaxın uçuşlar həyata keçirir. Halbuki iyulun 18-də Moldov-Çuşul sərhəd məntəqəsində keçirilən danışıqların 16-cı raundunda tərəflər ərazidə təhlükəsizlik və sabitliyin qorunması ilə bağlı razılığa gəlmişdilər. Xatırladaq ki, iyulun 15-də Hindistanın Ladakh bölgəsindəki Galvan vadisində Hindistan və Çin əskərləri arasında baş verən qarşıdurmada 20 Hindistan əskəri həlak olub. Çində də münaqişədə 4 əskərin öldüyü bildirilib. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyulun 26-sında Bakıda və Abşeron yarımadasında arabir yağış yağacaq, gündüz tədricən kəsiləcək mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 21-24, gündüz 30-33, Bakıda gecə 22-24, gündüz 30-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacaq, arabir yağış yağacaq, gündüz tədricən kəsiləcək, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 30-35, dağlarda gecə 10-15, gündüz 14-18 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.